Efiopiya, Kenya və Somalidə təxminən 22 milyon insan uzun illər davam edən quraqlıq səbəbindən aclıq astanasındadır. Yeni Avaskom xəbər verir ki, bu barədə BMT-nin Ümumdünya Ərzaq Proqramı məlumat yayıb. İlin əvvəlindən daha 9 milyon insan Efiopiya, Kenya və Somalidə ağır qida çatışmazlığı şəraitində yaşayır. Beləliklə, 22 milyon insan özlərini kifayət qədər ərzaqla təmin etmək problemi ilə üzləşib. Bölgədə malqara tələf olur, əhali kəskin su qıtlığı yaşayır. Quraqlıq səbəbindən 1,1 milyon insan evlərini tərk etmək məcburiyyətində qalıb. Burada insanlar illərdir yağış gözləyirlər, lakin onlar artıq həyat qurtaran ərzaq yardımını gözləyə bilmirlər. Dünya Afrika buynuzu bölgəsindəki kütləvi aclıq təhlükəsindən ən həssas insanları qorumaq üçün indi hərəkətə keçməlidir, deyə məlumatda bildirilib. Siyazən, Şabran, Xaçmaz və Quba rayonları ərazisində baş vermiş yanğınlar nəzarətə götürülüb. Yeni Avaskom xəbər verir ki, bu barədə Fövqəladə Hallar Naziri General-Polkovnik Kəmaləddin Heydərov avqustun 19-da şimal bölgəsindəki yanğınlarla mübarizə tədbirlərinə həsr olunmuş əməliyyat müşavirəsində məlumat verib. O, Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində Fövqəladə Hallar Nazirliyinin maddi-texniki bazasının ən müasir standartlar səviyyəsində olduğunu vurğulayaraq yanğınların tam söndürülməsi üçün kifayət qədər potensialı mövcudluğunu diqqətə çatdırıb. Nazir həmçinin Siyəzən, Şabran, Xaçmaz və Quba rayonları ərazisində baş vermiş yanğınların nəzarətə götürüldüyünü, bəzi tüstülənmə ocaqlarının söndürülməsi və soyutma işlərinin davam etdirildiyini bildirib.